özümü təqdim edeyim. Mən şəhid qardaşı olaraq Azərfredomun ilk təbliğatçılarından biri olan vətən fədalərinin uşaqlarından olmuşam. Ben bu günləri Daşkəsənin icra bahçısının adını bilmirəm. Heç mənim üçün də maraqlı dönülən adı. Boksör, danabaş deyim, belə deyim. Və bir şəhid anasını sındıraraq bir müsahibə aldılar. Özdə mənim üçün maraqlı olan orada odur ki, ətrafda boynu yoğun kişilər oturub, şəxsən mən özümü deyirəm, mənim anam gedər o icra hikmiyyətinin qabağında üzr istəsəm, mən anama nifrət eləməsəm kişi olmaram. Mənim qardaşım gedib döyüşüb, şəhid olub, sinəsin gülləyə verib, düşmənlə qabağa. İcra dana başa deyən lazımdır. Nəsində nə qədər şəhid var? Sual, bax, mənlə gəlsin qabağa, mənlə danışsın. Onun nəsində neçə dənə şəhid var, onu desin mənə. Desin, görüm neçə şəhid. Bu nə deməkdir ki, şəhid anası ordenin istəyir. Biri özümlə danışıram. Mənim qardaşım 40 yaşı var idi. Yaşı heç nə səfərbərlə gedib, nə bir şeylə gedib, öz maşınını da vurubdu, dağıtdırıbdı. Özü gedib şəhid olub, iki uşağı qalıb ortada. Amma mən elə bir dəfə deməmişəm ki, sən kimsən ki, şəhidin anasına üzr istəyirsən, şərəfsiz. Üzr istəyirəm. Mən burada iki dənə, belə deyim, pis başa düşülməsin. Nətər deyim, Kontay danışan bir Ruslandır, bir də mənəm. Yəni, içindən yanır deyim, danışır. Bak, qardaş, sən kimsən ki, şəhidin anasına üzr istəyirsən? Daşkəsəndə demək belə çıxır ki, orada yığılan o teritoriyada var da, şəhid anasının qabağında. Demək orada kişi yox imiş, hamısı adı kişidir. Heyvana oxşar bənzər insanlardır. Mən özüm-özümə suallar yazmışam, sadəcə sualları verəcəm. Şəhid anasını sındırmağın səbəbkarı kimdir? Sual verirəm sizə. Mənə elə gəlir ki, o şəhidin əmsi oğlu, dayısı oğlu, xalası oğlu, o kəndin Sabir səddinə tutmuş özünü kişi kimi sayan onlardır. Bəlkə yalan deyirəm. Sualımı verdim sizə. Bu şəhidin anasını sındıran kimlərdir? İkinci Əzim sualım odur. Tərtər adlı cinayətə. Sallara ihtiyac yoxdur. Fikirlərinizi bildirin. Bu hadisə konkret necə olub? Harada olub? Kim eləyib bu hadisəni? Nədir olub bu hadisə? Bəyəqlərim kanalın adı yadımdan çıxdı. Cəlal Sərdaroğlunun kanalı var. Hürriyyət, səhv eləməsə Hürriyyət olmalıdır. Hürriyyətdə yetişib eləmiş. Mən ona baxanda əsəb keçirdim və sizlə danışdım. Çox stres keçirdim. Özümə hələ də ala bilməmişəm. Hələ də ala bilməmişəm. Mənim anam ki, mənim anam niyə hansısa bir şərəfsiz hakimiyyətin qamanda sınmalıdır, üzr istəməlidir. Buradan çağrışım odur ki, bütün şəhid ailələrinə, bacısı, qardaşı, anası, bilmirəm də, evində şəhidi, nəsində, kişisinizsə sahib çıxmalısınız. Yox, əgər sahib çıxmırsınızsa, heç biriniz çıxıb ortalıqda kişilikdən danışmıyor. Danışmıyor, ay qardaş, nədən kişilikdən danışırsınız siz? Bu günlərim Ruslana sahib çıxa bilmirəmsə, mən nədir kişi ola bilərəm? Ay ki, Ruslan mənim anamı, başımı qorumaqdan ötəri sinəsini gülləyə qoyubdur. Mən bir Ruslana, Vaqifə, o birisinə sahib çıxa bilmirəmsə, mən niyə kişilikdən danışa bilirəm? Sualım budur. Ay, maşınım var, ay, mən çox yerəm, qarnım yekədir, ay, mənim kalistokum var, ay, mənim boyum yekədir, ay, mən... Ondan kişilik olmur. Kişi bilirsən nədir? Kişi vətəninə sahib çıxandır. Mən bu günlərim yenə də deyirəm, minnətdarım birinci anamadır, mənə vətənpərvəri yor gəlib, bir qardaşımı da o həmçinin. İkincisi minnətdarım Qurban Məmmədov adı ki, daha da mənə güvən verdi ki, mən haqqımı tələb eləməliyəm. Haqqımı tələb eləməliyəm. Bu gün Azərbaycanda özünü kişi sayan hər bir kəsə səslənəm, hər bir kəsə, ha, o mən şəxsiyyət vəsiqəsi gətirir, onlara deyirəm. Sahib çıxmasan, sən öz arvadına, qızına sahib çıxa bilməyirsən. Bax, bunu mən nağdı deyirəm. Kim də varsa nömrəmi efirə verin, şəxsimə zəng eləyə bilər. Bilirsən, özümü saxlaya bilmirəm, dözə bilmirəm bu. Abla, and olsun Allaha, anam deyir, qardaşın üçün niyə ağlamırsan? Deyirəm, ay ana, tərtərdəkiləri görəndən sonra mən qardaşıma niyə ağlamam ki? Qardaşıma güllə vurdular, öldü. Erməni, biləm ki, erməni güllə vurdu, öldü. Ha, mən ağlamalıyam burada duranlara, burada duranlara ağlamalıyam.
Mən sabah oğlum gedəcək, qardaşım oğlum gedəcək, bacım oğlu gedəcək, xalam məhəbəsi gedəcək. Azərbaycanda elə bir ailə, elə bir ev yoxdur ki, onun orduya getməyə əsgər olmasın. Bu hər bir Azərbaycanlının namusudur. Kimsə sahib çıxa bilmirsə, sabah yenə də deyirəm, nə arvadına, nə qızına, nə heç kimə sahib çıxa bilməyəcək. Onların kilitdən danışma haqqı yoxdur. Buradan da çağırışın birinci müəllimlərədir. Pul alıb balanıza pul yedizdirirsiniz. Ha, şərəfiniz olsun, haqqı deyil. Deputatlaradır. Ha, şərəfin olsun, haqqı deyil. Ziyanlaradır. Şərəfin olsun, haqqı deyil. Detaxıyadır. Şərəfin olsun, haqqını deyil. Ziyalıdır, şairdir, özünü kişi sayan hər bir kəsə sözümü derim. Şərəfin olsun, haqqı deyil. Deyə bilmirsən, sən kişi deyilsən. Amma mən ifaq keçirirəm, ay ki, mənim özümə qalsa, donanışığıma qalsa, mənim maraqlı heç bir şey yoxdur, evim var, maşınım var, uşağım var, hər şeyim var. Qardaşımın da həmçinin var idi. Amma şərəf odur ki, sən vətəninə sahib çıxmalısan, vətən sənin anan bacındır. Sən buna sahib çıxa bilmirsənsə, heç nə sahib çıxamazsınız. Mən üzrə hesab eləyini, İlham bəy danışa bilmirəm, əsəb də bozulubdur məndə. Ha, bu qədər şərəfsizlik olar mı? Bu qədər susqunluq olar mı? Ha, polis döyür sındırır məni. O birisi döyür sındırır. Ha, mən kimdən qorxmalıyam? Ha, mən birdən Allahdan başqa heç kimdən qorxmuram. Kim ki Allahdan başqa, kim nəsə qorxursa, istəyir puldan, istəyir sürəkdən, istəyir. O adam adam deyil, o heyvandır. Üzür istəyirəm, çox səsimi çox qaldım. Dözə bilmirəm, hemen, dözə bilmirəm. Buradan yenə səslənirəm şəhid ailələrinə, bacılarına, qardaşlarına, analarına, dədələrinə, hamısına. Şərəfin varsa, şəhidini istəyirsən də çıx onun sözünü deyirəm. Yox, əgər susursansa, sənin şəhidin yoxdur. Yalandan demə şəhidin var. Bu qədər, sağ olun.